çıkıyor yani off the ground man. Yani yerden. Ramo yerden yoktu bakmaktı. Bu biraz yani teknik olarak çetindi. Yani onun verdiş olunması için hakikaten de bak, ben şimdi çok bak talep edilen bir şey. İndi göstermek istedim. Biz Polavarov deyiz. Yani hamı belə deyildi. Balıklar arasında Polavarov deyilen atış. Yani yarı dövr eləməkden yerden atış. Həmin atış. Onu göstereceğim yani teknikam. Az güc istifadə eləməklə, gücü az verməklə, həm spinning'a, həm qola, həm enerjini az işlətməklə yemi istədiyimiz məsafəyə çatdırmaq. Yəni məqsəd budur. Ola bilər ki, yəni bir başqa biri, digər bir yəni spinning atan bir nəfər gələr, məndən də uzaq ata bilər. Amma ola bilər spinning'i zədələyər, qolunu zədələyər, ya belinə, bədəninə travma verə bilər, qoluna travma verə bilər. Yəni yaşamışıq bu şeylər olur. Yaxın tanıdığımız balıqçılarda olub. Adam olub ki, çiynindən travma alır. Yəni spinningi elə yüklüyür ki, spinningi yüklədiyi vaxtı, yəni spinningdən çox bədənə yüklüyür. Nəinki çubuğa bədənə yüklüyür. Ayağa yüklüyür. Çünki bütün qoldan çiynə qədər bu hissələr hamısı hərəkət. Ayaq barmağa qədər hərəkət. Düzgün hərəkət olmadığı halda, yəni burada travma almaq mümkün alınır da olur. Bu ayaq üstündə, bədəni yükləyirsən. Güc ki bu ayaqdan, güc ki bu ayaqdakı yüklənən enerjini qısa bir vaxtda, qısa bir formada o fəndi işlədib ötürmək qabiliyyətlərə. Bu ayaq belə durur. Bu ayaq bu formada dayanır. Bu çubuqdur. Atacağım çubuq. İp da olan ipi attım bu tərəfə. Bu yüzə atandan sonra bu qol açılır ki tam dairə hərəkətində qolu hərəkət elətdirmək mümkün olsun. Bu ayağa durdu. Başlayan momentdə bu birisi ayaq. Bu birisi ayaq keçir bura. Ki bu mən bu ayağı bura atmasam, belə atsam, məsələn fırlandım artıq belə olanda yıxılmaq. Belim ağrıya bilər və buradan bu ayağım üzə tuta bilməz o yükü, burxulma ola bilər. Hərəkətə başlayan vaxtı birinci hərəkət başlayır ayaqdan. Ən birinci hərəkət ayaqdan başlayır. Bir ayağımızın bu ayaq yəni çox yox. 5 az bir hərəkət var. Bu burada yalandır. Bədənin soyqatını saxlamaq üçün yerləşir. Bir, bu gedir. Ondan sonrasında bu qollar hərəkətə başlayır. Qol çiyinlə bərabər. Qol çiyinlə bərabər hərəkətə gedir. Bu momentdə bu ayaq öz yerini bu paraleli aldı. Bu atışın son. Bastıb o ayaq getməlidir. Getməsə mümkün deyil. Bunu yaxlayaq görək, hələ güc eləmədi ya. Elə belə göstərdim, görək nə qədər gedir. Mən bu spinlik nəyi çoğaltmam. 60 amaya qart. 196 rica. Görürsən, hələ güc eləməmiş ya İlkin.
Bağlama, tələsmə. Bağlı. Tələsmə, şort çıxı bıraq. Hə, parusun yox. Şort çıxı verin. Bir tane deyelim takazat istifa etsin, tələsmə. Şov çıxı sıfırdadır. Hə, 3 metre indi yığdı. Yaşlar 5. Yaşlar 5. Ben de yaşlar attım ama ya. Sıfırla. Sıfır. Fay, tak. 200 metre basın. Geldi. 210. Ben 210 deyirəm. 214. Yəni
Biz Mirzoyev'in bir uzadayız. İnşallah test edilebilen göre danışı verir. Demek sultanın nəticəsi. Hə. 185 184 sultan. Demək hal-hazırda Çingizlə Sultan yarışırlar. Çingiz 199 atıb. İndi Sultan atışın görəcəyik.
Nihat. Sana kruz vermeyeceğim. Ne bu spotum ne oldu Fahit? Düşünüyor musun? Cengiz, pes de bura. Toylarda var ya böyle durları. Seçirem yemeyin göz. Seçirem yemeyin. Göz yemeyin ya ben. Ne yemeyin? Yeme yemeyin lan ben. Arkadan kalamadım. Ağam. Ne demiş Rıfai? Yeşimden belledi. Sen de sorun ben damlayı demedim. Şartık damlından da belledi. Koç ölemsin geldi. Ha. Ozi gözlemleri bırakmasın. Kap da. Hadi Cengiz geçen şey. Biri alim yığır.